Hörmətli tamaşaçılarımız, mövzunu studiyamızın qonaqları ilə davam etdirmək istəyirik. Qonaqlarımız Millət Vəkili Musa Uruz, sabahınız xeyir olsun. Və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Tələbələr Şöbəsinin müdürü Fazil Talıbov. Hoş gəlmişsiniz, sabahınız xeyir olun. Və Musa Uruz, sürətdə izlədik və sürətdən də qeyd olunduğu kimi bu yardımların birbaşa olaraq verilməsi, bir dəfəlik verilməsi bu şəhid ailələrinə və onlara olan dövlət qayğısının bir göstəricisidir. Təbii ki, şəhidlər vətən yolunda, dövlət yolunda, xalq yolunda, əqidə yolunda həyatını qurban verən insanlar bütün dövrlərdə müqəddəs sahiblər. Azərbaycanda da müqəddəsdir, istər dövlət, istərsə də cəmiyyət bu insanlara, bunların ailələrinə həmişə böyük hörmətlə, ehtiramla yanaşır. Heç təsadüfi deyil ki, Ümummillidir Heydər Əliyevin ilk imzaladığı qanunlardan biri, hələ Heydər Əliyev onda prezident seçilməmişdi, Ali Sovetin sədri vəzifəsində, İndiki Milli Məclisin sədri vəzifəsində çalışırdı. 93-cü ilin sentyabrında imzaladığı qanunlardan biri şəhid adının əbədiləşdirilməsi haqqında qanun. Və ondan sonra da həmin siyasət cənab prezident tərəfindən uğurla davam etdirilir və bu ailələr həmişə dövlətin də cəmiyyətin də qayğısı altında olublar. Şəhidlərin dəfni, onların qəbri üstadələrin götürülməsi, onların adlarının əbədiləşdirilməsi, adlarına küçələrin, məktəblərin, digər obyektlərin verilməsi, onlara müavinətlərin verilməsi ailələrinə, övladlarının təhsil müəssisələrində, ali təhsil müəssisələrində, dövlət vəsait hesabına təhsil alması və s. dövlətin qayğılarını saya bilər. Və bu qayğılardan, siz dediyiniz kimi, davamı olaraq cənab prezidentin bu ilin aprelində növbəti dəfə prezident seçiləndən sonra ilk imzaladığı fərman da məhz Azərbaycan ərazi bütövlüyü uğrunda, Azərbaycan suverenliyi uğrunda canlarını qurban vermiş insanların ailələrinə bir dəfəlik 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi barədə olmuşdur. Bilirsiniz ki, 97-ci ilin avqustun ikisində qərar qanun qəbul olundu. Hərbi qulluqçuların icbari şəxsi sığortası haqqında. Ona qədər isə şəhid olan insanların sığortalarının verilməsi qanunda nəzərdə tutulmamışdır. Və bu boşluq aradan qaldırmaqdan ötürü və cənab prezidentin o qisim olan insanlara da qayğısının ifadəsi olaraq bu fərman ortaya çıxdı və cənab prezident birinci bu il üçün 50 milyon manat vəsait ayrıldı öz fondundan və gələn ildə bu qədər və daha artıq vəsait ayrılacaq ki, bu qəbildən olan insanların hamısının bu bir dəfəlik yardım alınması məsələsi həll olunsun. Tam şəffaf şəraitdə mən Əmək və Sosial Müdafiəsi Nazirliyinin rəhbərliyi ilə də görüşmüşük, müzakirələri də aparmışıq, komitədə də, məclisdə də. Tam şəffaf şəraitdə bir-bir araşdırılır və hüququ olan hər bir kəs bu yardımı alacaqdır. Artıq yardımların verilməsi prosesində də başlanıbdır. Yəni ki, Fazil müəllim bu barədə daha konkret rəqəmləri söyləyəcəkdir. Bəli, Musa müəllim, çox gözəl vurguladınız ki, məhz şəhid ailələrinə, şəhid hərbi qulluqçuların ailələrinə hər zaman dövlət tərəfindən xüsusi diqqət olub, xüsusi qayğı göstərilib və onların sosial yardımların göstərilməsi dövlət siyasətidir. Fazil müəllim, biz bilirik ki, artıq şəhid hərbi qulluqçuların vərəsələrinə bir dəfəlik ödənişin verilməsi prosesindən başlanılıb, artıq ödəniş prosesi başlanılıb. Bu prosedur haqqında məlumat verir. Təşəkkür edirəm sizə. Bəli, əlbəttə, şəhidlər ölməzdir. Şəhidlərin ruhu qarşısında biz həmişə baş əyirik və bizim müstəqil, rahat yaşamamızın səbəbkarlarından, bəlkə də əsas səbəbkarları şəhidlərimizdir. Ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə canlarından keçən oğul və qızlarımızdır. Və bu, cənab prezidentin 19 aprel 2018-ci tarixli fərmanı da bir daha onu təsdiq etdik. Azərbaycan dövləti, cənab prezident, şəhidlər qarşısında, şəhidlərin xidmətləri qarşısında dövlətin, millətə göstərdiyi xidmətləri heç vaxt unutmur və onu yüksək tutur. Bu, fərmanın icrasına bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində komissiya yaradıldı. İlə ilk gündən bir dəfəli ödəmələrin verilməsi ilə bağlı mexanizm tərtib edildi və əsas məqsəd burada buydu ki, şəhid ailələrinin, şəhid vərəsələrinin bir dəfəli ödəməni almaq üçün nazirliyə gəlmələri, onların hansısa bir uzun-uzadı proseslərdən keçməsinin qarşısını alaq və burada tam şəffaf şəkildə, daha asan şəkildə onları yormadan, onların daha rahat şəkildə bu ödəməni almaq imkanlarını yaratmaq və təmin etmək üçün işlər aparıldı. Bu məqsədlə əvvəlcə aidiyyatı qurumlardan sorğular verildi, müvafiq siyahlar daxil oldu Əmək Nazirliyinə, o siyahlar dəqiqləşdirildi və ümumi siyahını əhatə edən baza yarandı. Şəhid hərbi qulluqçuların bir dəfəli ödəməni
almış, vaxtı ilə almış və indi hüququ olan şəhid hərbi quruluşların adları ilə ibarət baza yaradıldı və saytda, Nazirliyin saytında bir dəfəli ödəmə bölməsində bu siyahı yerləşdirildi. Artıq oktyabr ayından bu deməli saytda bu bölmə aktivdir. Bu bölməyə daxil olan vərəsələr öz şəhidlərinin ad, familiya, ata adını daxil etməklə bir dəfəli ödəməni almaq hüququnu olub-olmadığını araşdırır. Artıq 98% bir dəfəli ödəməni almaq hüququ olan vərəsələrin 98% bu hüququn onlarda olduğunu təsbit ediblər. Sistem vasitəsindən təsdiqləyiblər və onlar artıq notariat kontorlarına, oktyabr ayından notariat kontorlarına müraciət edirlər. Bir neçə sənəd, minimal sənəd demək notariat kontorlarına təqdim etməklə onlar vərəsəli şəhadətnaməsini təsdiq edirlər. Vərəsəli şəhadətnaməsi təsdiq olan kimi bizim elektron hökumət şluzu vasitəsilə Əmək Nazirliyinin informasiya sisteminə bu barədə məlumatlar daxil olur. Məlumatların daxil olma ardıcıllığı növbəlliyi yaradır. Bu o deməkdir ki, məlumat növbəllik prinsipindən bu ödəmələr həyata keçiriləcək və məlumat üçün bildirirəm ki, artıq ödəmələrin verilməsindən başlanılıb, komissiyanın 2 iclası olub bununla bağlı. Ümumilikdə 224 şəhid hərbi qulluqçu üzrə 281 vərəsəyə bir dəfəli ödəmənin verilməsi barədə qərar qəbul olunub. Amma bu siyahı təbii ki, uzanacaq və Musa müəllim dediyi kimi bu il və gələn ilin sonuna qədər proses inanırıq ki, qarşımıza qoyduğumuz cənab prezidentin bizim üzərimizə qoyduğu vəzifələrə uyğun olaraq, tapşırıqlara uyğun olaraq tam şəffaf, vətəndaş məmnunluğu ilə şəhid adını uca tutaraq və onlara hörməti yüksək tutaraq icra olunacaq. Əslində burada çox önəmli bir məsələ toxundu. Vətəndaş məmnunluğunu nəzərə alaraq. Bu, hər bir Azərbaycan vətəndaşının və məmurun üzərinə düşəndir məsuliyyətdir. Çünki bu işlərin təşkil olunması, prosesin icra olunması, bu qaydalara əməl olunması çox önəmli bir məsələdir. Heç şübhəsiz ki, hər bir məmurun, hər bir dövlət adamının, hər bir millət vəkilinin birinci vəzifəsi xalqa xidmət etməkdir. Cənab Prezident dəfələrlə bunu söyləyib ki, bizim vəzifəmiz xalqa xidmət etməkdir, biz xalqın xidmətçiləriyik. Və bütövlükdə vətəndaşlarımıza yüksək mədəni, qanunu uyğun, hüquqi xidmət göstərmək hər kəsin borcudur. Amma şəhidlər, Qarabağ əlilləri, vətən uğrunda həyatını dəyişən insanların ailələri, bunlar xüsusi kateqoriyadır və bunlar hər birimizin borcumuzdan da daha artıq hörmətinə və ehtiramına layiq insanlardır. Buna görə də bu insanlara qarşı hər cür, hər birimiz istənilən dövlət pillələrinin istənilən vəzifəsində qayğı ilə, hörmətlə yanaşmalıyıq. Ola bilir, bu insanların hamısının kifayət qədər məlumatı olmaya bilər ailələrinin. Kənd yerində yaşayanlar var, kifayət qədər bu barədə məlumatlı olmayan insanlar. Hər birimizin borcudur onların hüquqlarını onlara izah eləmək, onlara çatacaq müavinətləri, yardımları və s. göstərmək. Və bir də ki, cənab prezident dəfələrlə göstərir, bu bir dəfəlik yardımla bu qayğı bitməli deyil və davam edəcəkdir. Bunların mənzil məişət şəraitinin yaxşılaşdırılması, iş şəraitinin yaxşılaşdırılması, müavinətlərinin artırılması, prezident təqaüdünün artırılması, bunlar hamısı cənab prezidentin qayğısındadır və diqqətindədir. Gələn ildə bu müavinətlərin, bir dəfəlik yardımların, ödəmələrin həyata keçirilməsi davam edəcək. Ondan sonraki proseslər də var. Bizə Milli Məclisdə müxtəlif xarakterli müraciətlər də olur. O müraciətlərin hər biri inanırsınız, tam dəqiqliyinə və səbrlə araşdırılır. Müvafiq orqanlar da bu barədə məlumatlıdır və hər kəsin haqqı, hüququ tamamilə özünə çatacaqdır. Hər kəs də öz, belə deyərdim ki, haqqını, hüququnu alacaq. Burada heç bir narahatçılığa da əsas yoxdur. Növbəllik qaydasında hamısına veriləcəkdir və hesab edirəm ki, gələnin sonuna qədər bu proses başa çatacaqdır. Amma nə qədər şəhidlər var, nə qədər Qarabağ əlilləri var, nə qədər Azərbaycan dövləti var, onlara qayğı həmişə davam edəcək. Bəli, Musa müəllim, əslində bir maraqlı məqama toxundu ki, məhz bu xüsusi yardıma ehtiyacı olanlar, məhz bu şəhid ailələrinin üzvləri bəzən məlumatsız olurlar, bilmirlər o göstərilən o yardımların, qayğıdan xəbərsiz olurlar. Ümumiyyətlə, Fazil müəllim, hər hansı bir elektron formada mı və yaxud da harası müraciət edə bilərək məlumat əldə edə bilərlərmi və bugünə qədər neçə ailəyə vərəsəlik birbaşa ödəniş təqdim olunub? Təşəkkür edirəm suala görə və əvvəlcə Musa müəllim sözünə qüvvət olaraq bildirmək istəyirəm ki, şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə illərdir dövlət tərəfindən göstərilən qayğı miqyası çox böyükdür. Bugün demək 6000-dən çox, indiyə olan məlumat 6000-dən çox Qarabağ əlli və şəhid ailəsində mənzil və fərdi evlər verilib. İlin sonuna qədər, artıq noyabrın 20-sindən başlayaraq, bu da ən son xəbərlərdən biridir, ilin sonuna qədər 600-ədək
şəhid ailəsi və Qarabağ əhalinə yeni mənzillərin açarları, fərdi evlərin açarları təqdim ediləcək. Bundan başqa cənab prezidentin fərdi təqavüdü var şəhid ailələrinə və sizə məlumat üçün deyim ki, dünyanın heç bir ölkəsində aylıq belə bir təqaüd təsis edilməmişdir. Şəhid ailələrinin övladları ali ixtisas məktəblərində, orta ixtisas məktəblərində dövlət büdcəsi hesabına təhsil alırlar. Xüsusi imtiyazları, kateqoriyalar, müxtəlif imtiyazlar, güzəştlər mövcuddur. Yəni bu proses, bu fərmanın da bu siyasətin davamı olduğu heç kim şübhə etməsin və təbii ki, müsəlman xüsusi qeyd edir ki, bu davamlı xarakter alacaq və vətəndaş məmnunluğu bizim başlıca məqsədimizdir və məlumatsızlığın aradan götürülməsi və bütünlüklə haqqı olanın bu müavinət bir dəfəli ödəməni alması üçün Nazirlik tərəfindən müvafiq işlər həyata keçirilir. Elə dünən gecə saatlarında mən və bizim kollektiv Şəmkirdən qayıtdıq. Cənab Nazirin Şəmkirdə vətəndaş qəbulu çərçivəsində biz Şəmkir rayonunun Ucqar kəndlərinə belə getdik. Qaraçəmirli, Tatarlı kəndinə getdik. Yəni dağ kəndləridir bunlar. Hansı ki, orada şəhid ailələrlə getdik, görüşdük. Onların bəli bir dəfəli ödəməni almaq hüququ olduğu barədə məlumat verdik. Onlara hansı sənədlərin toplanması və şəhid ailələri tərəfindən onların sevincini təsəvvür etmək çətindir. Yəni bilirsiniz, illər ötüb bu prosesdən 20 il, 25 il ötüb şəhidlik belə deyək də statusun yüksəlmələrindən, bu müharibələrin miqyasından və bu anda illər sonra cənab prezidentin bu humanist təşəbbüs çox yüksək qarşılanır və biz inanırıq ki, qarşımıza qoyduğumuz belə məqsədlər və Nazirlik tərəfindən bu ödəmənin verilməsinin icra mexanizmi, yəni ictimaiyyətin qarşısında və təbii kütləvi informasiya vasitələrinin burada böyük rolu var və biz elə fürsətdən istifadə edib sizdən də xahiş edirik ki, bu prosesi yüksək səviyyədə işıqlandırasınız və şəhid hərbi qulluqçuların vərəsələrinin o sevincini, bu prosesin gedişatını ictimaiyyətə çatdırasınız. Heç şübhəsiz Azərbaycan televiziyası bu istiqamətdə çox mühüm işlər görür və bu hər zaman prioritet olaraq qalıb və qalacaqdır. Biz sizə dərin təşəkkürümüzü bildiririk. Minnətdarıq ki, bu səhər gəldiniz və bu məsələ ilə bağlı öz fikirlərinizi bölüşdünüz. Bu ciddi məsələti işdə sizə uğurlar arzu edirik. Əziz tamaşaçılar, bizim isə proqramımız davam edir.